Əziz dostlar, mən bu günləri Ersaq şirkətindəyəm. Yəni erkən sağlamlıq adı məlumdur bizə ki, bizim sağlamlığımız üçün təşkil olunan bütün sağlam qidalar, işlətdiyimiz müəyyən məhsullar hamısı bu şirkətdə öz əksini tapmışdır. Mən Həcər xanım başda olmaqla şirkətin bütün kollektivinə buradan uğurlar arzulayıram, sağlıq diləyirəm. Nə gözəl bir iş görürsünüz ki, bizi sağlam məhsullarla, sağlam qidalarla yararlandırırsınız və bitki tərkibli, özəl bizim ehtiyacımız bugünkü gündəmdə bunlaradır ki, yəni gəlin sağlam qidalanaq ki, sağlam yaşaya bilək. Ona görə də bu şirkətin təsisçiləri də burada olmasa da, buradan onlara da sevgilərimizi diləyirik. Amma bu anda Həcər xanım şirkətin rəhbəri olaraq, bax gördüyünüz kimi bu gözəl xanım və bütün gözəl xanımlar, burada çalışan xanımlara buradan uğurlar arzulayaraq ki, yəni mən gəlmişəm yararlanmağa. Siz də gəlin, hər şey var burada. Bizə lazım olan həyatımızda, işte, bizə ehtiyacımız olan bütün məhsullar məhz Erzaq şirkətində öz əksini tapmışdır. Gəlin, yararlanın. Var olun.